Yekin təşkilatçılığı ilə iqtisadiyyat və idarəetmə sahəsində magistr və doktorantların ikinci beynəlxalq elmi video konferansı keçirilib. Mayın 31-nə dək davam edəcək konferansda dünyanın 21 ölkəsindən 325 gənc tədqiqatçı 65 bölmədə məruzə ilə çıxış edəcək. Məruzəçilərə sertifikatlar onlayn təqdim ediləcək. Konferans Günyekin rəsmi Facebook, YouTube kanalı və konferansın rəsmi saytından canlı olaraq Azərbaycan və İngiliz dillərində yayımlanır. Konferans 4 dildə təşkil olunub, Azərbaycan, Rus, İngiliz və Türk dillərində və konferansa dünyanın 21 ölkəsindən 580-ə yaxın gənc tədqiqatçılar konferansdan qeydiyyatdan keçiblər. Bu 3 gün ərzində 29-u, 30-u, 31-i 65 seksiyada onlar öz elmi işlərini məruzə edəcəklər.